vaxtınız xeyir olsun. İTV Xəbərin 18 buraxılışını təqdim edirik. Studiyada Aydan Şəxəliyevadır. Əvvəlcə anonslara nəzər salıq. Sərhəd keçid məntəqəsini qurduğumuz vaxtdan Qarabağın 2000-dən artıq sakini Ermənistana rahat gedib gəlib. Prezident İlham Əliyev Laçın sərhəd keçid məntəqəsi ilə bağlı iddialara aydınlıq gətirdi. Ermənistanın məxsus kvadrokopter Azərbaycan ordusunun mövqeləri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərərkən ələ keçirildi. Rusiya-Ukrayna müharibəsi fonunda Polşa və Belarus arasında da gərginlik artmaqdadır. Aleksandr Lukaşenko rəsmi Varşavanın ölkə sərhədlərinin pozulması ilə bağlı bəyanatına cavab verdi. Wales şahzadəsi hamburger payladı. İndi isə daha ətraflı. Biz 30 illik işğaldan əziyyət çəkən və ədaləti güc hesabına bərpa edən ölkə olaraq yeni sülh prosesinin müəllifi olduq. Deməzdim ki, hər şey çox rəvan gedir. Biz hələ də nikbiniyik. Çünki hazırda biz hər iki ölkənin xarici işlər nazirləri səviyyəsində çox fəal danışıqlar aparırıq. Bunu Prezident İlham Əliyev Euronews telekanalına müsahibəsində deyib. Dövlət başçısı həmçinin post-müharibə dövrü, sülh danışıqlarının gedişatı, Azərbaycanın siyasi və iqtisadi sahədə qərblə münasibətləri ilə bağlı sualları da cavablandırıb. Qarabağda hazırda müvəqqəti olaraq Rusiyalı sülh məramlarının nəzarəti altında ərazidə yaşayan insanlar Azərbaycanda yaşayırlar və onlar onsuz da Azərbaycanın çox zəngin olduğu digər milli azlıqları kimi Azərbaycan vətəndaşları olaraq yaşayacaqlarına və ya Azərbaycanı tərk edəcəklərinə dair seçim etməlidirlər. Dövlət başçısı İlham Əliyev Şuşada Euronews kanalının suallarını cavablandırarkən belə deyib. Prezident Azərbaycan tərəfinin Qarabağda yaşayan ermənilərə seçim hüququ verdiyini vurğulayıb. Onlar heç bir hüquqi icazə olmadan və ya Ermənistan vətəndaşları olaraq ya da heç kim tərəfindən tanınmayan dırnaqarası Dağlıq Qarabağ Respublikasının vətəndaşları olaraq bizim ərazidə necə yaşaya bilərlər deyə dövlət başçısı qeyd edib. Bu yanaşma beynəlxalq təcrübəyə uyğundur. Bu yanaşma separatizmə qarşı mübarizə aparan bir çox Avropa ölkələrində gördüyümüz təcrübəyə uyğundur. İndi biz separatizmə qarşı mübarizə aparmaqda Ukraynaya kömək etmək üçün Avropa və Qərbin necə birləşdiyini görürük. Bəs bizə gəldikdə nəyə görə bizim separatizmə qarşı mübarizəmizə fərqli yanaşma sərgilənir? Nəyə görə Gürcüstanın separatçı regionlarına qarşı yanaşması Qərb cəmiyyəti və siyasətçiləri tərəfindən tamamilə anlaşılır, lakin bizim eyni mənşədən olan separatizmə son qoymaq üçün legitim istəyimiz sual altına alınır? Nə üçün İspaniya Kataloniyaya referendum keçirməyə icazə vermir? Baxmayaraq ki, onların sayı 5 yaxud 6 milyon nəfərdir və yaxınlıqda öz dövləti olan ermənilərdən fərqli olaraq onların öz dövləti yoxdur. Nə üçün biz separatizmə dözməliyik? Biz bunu etməyəcəyik. Əvvəlki adıyla Laçın dəhlizinin müqəddəratına gəlincə prezident bəyan edib ki, müharibədən sonra da həmin yol gediş-gəlişə açıq idi. Qarşı tərəfin törətdiyi təxribatlar Azərbaycanın təbii sərvətlərinin talan olunaraq həmin yolla daşınması və digər amillərə görə Laçın sərhəd buraxılış məntəqəsi razılaşdırılmayan bütün keçidlər üçün bağlıdır. Aprelin 23-dən sərhəd keçid məntəqəsini qurduğumuz vaxtdan etibarən Qarabağın 2000-dən artıq sakini Ermənistana asan şəkildə gedib gəlib. İyunun 15-də Ermənistan digər hərbi təxribata əl atdı və bizim sərhədçilərimizdən birini yaraladı. Yol araşdırmaya görə müvəqqəti olaraq bağlı idi. Sonra yol təkrar açıldı. Qırmızı Xaç Komitəsi dava dərmanın nəqlini və Ermənistanda müalicəyə ehtiyacı olan xəstələrin təxliyəsini bərpa etdi. Lakin əfsuslar olsun ki, Qırmızı Xaç Komitəsinin yük maşınlarının yoxlanılması zamanı siqaret, iPhone-lar və benzin kimi məhsulların qaçaqmalçılıqla keçirilməsi aşkar olundu. Qırmızı Xaç Komitəsi bunu etiraf etdi və bildirdi ki, onlar buna görə heç bir məsuliyyət daşımırlar. Çünki əfsuslar olsun ki, bugünə kimi onların Qarabağdakı ofisi Bakı ofisinə yox, İravandakı ofisə tabedir. Bu da yol verilməzdi. Çünki bütün dünya Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyır. Hətta Ermənistanın baş naziri dəfələrlə Qarabağ Azərbaycandır söyləyib. Bəs nəyə görə Qırmızı Xaç Komitəsinin Xankəndidəki ofisi Bakı ofisinə yox, İravandakı ofisə tabedir? Bu bizim legitim tələbimizdir.
Prezident İlham Əliyevin Ermənistandakı ermənilərə mesajı da olub. Onları hazırki geosiyasi vəziyyəti və qüvvələr balansını aydın dərk etməyə çağırıb. Uzun illər ərzində Ermənistan liderləri öz xalqını inandırırdılar ki, onlar dünyanın ən güclü ordusuna sahibdilər. Əgər müharibə başlasa, onlar Bakıya gələcəklər. Azərbaycan öz torpaqları uğrunda döyüşməyəcək, azərbaycanlılar artıq işğalla barışıb. Bütün bu hekayələr tamamilə yanlış idi və təbliğatdan başqa bir şey deyildi. Biz nə bugün, nə də gələcəkdə başqa bir müharibə istəmirik deyə prezident müsahibəsində qeyd edib. Avqustun 1 saat 20:45 radələrində Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopter Görus rayonunun Dığ yaşayış məntəqəsi istiqamətindən qaldırılaraq Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeyləri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərib. Bölmələrimizin sayıqlığı nəticəsində aşkar edilən kvadrokopter xüsusi texniki vasitələrlə endirilərək ələ keçirilib. Rusiya-Ukrayna müharibəsinin növbəti günü. Ukrayna səması yenidən pilotsuz uçuş aparatları hücumlarına məruz qalıb. Dron zərbələri zərərsizləşdirilsə də, onların qalıqları partlayışlara səbəb olub. Ukrayna Müdafiə Nazirliyi isə ölkənin azad etdiyi yeni əraziləri açıqlayıb. Ukrayna səhəri yenidən həyəcan siqnalı ilə açıb. Ötən gecə paytaxt Kiyevə şahid dronları ilə hücum olub. Ukrayna ordusu Rusiyanın 23 bazasını zərərsizləşdirib. Vurulan pilotsuz uçuş aparatlarının qalıqları yerə düşərək partlayışlara səbəb olub. Bir neçə binaya ziyan dəyib. İtkilər barədə məlumat hələlik yoxdur. Dronlardan 11-i adet sayı atılıb. İnzibati binalarla yanaşı liman infrastrukturuna və taxıl anbarlarına ziyan dəyib. Ukrayna Prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində qarşı tərəfin atdığı bu adımlara Ukraynanın cavabının ağır olacağını qeyd edib. Bu arada Ukrayna Silahlı Qüvvələri bütün istiqamətlərdə tədricən irəliləyir. Əks hücum başlayandan bəri ordu ölkənin cənubunda və şərqində təxminən 241 kvadrat kilometr ərazisini işğaldan azad edə bilib. Bunu Müdafiə Nazirinin müavini Anna Malyar bildirib. Rusiya-Ukrayna müharibəsi sərhədləri genişlənir. Son vaxtlar Polşa ilə Ukrayna arasında münasibətlər pozulub. Bunu Polşanın Xarici İşlər Naziri Zbigniew Rau deyib. Kim başçısı iki ölkə arasındakı münasibətlərin son vaxtlar yaxşı olmamasına səbəb kimi Ukrayna prezidentinin və digər rəsmi şəxslərin bəyanatlarını irəli sürüb. O, rəsmi Kiyevi müttəfiqlərini ittiham etməməyə çağırıb. Xatırladaq ki, Polşanın Ukraynadakı səfiri Bartosz Çiçokki dünən Ukrayna Xarici İşlər Nazirliyinə çağırılıb. Buna Polşa Prezidenti Andrzej Dudanın beynəlxalq məsələlər üzrə rəsmi nümayəndəsi Marcin Pşidaçın Ukraynanı nankorluqda ittiham etməsi səbəb olub. Ukrayna Prezidenti Vladimir Zelenski məsələni şərh edərkən, ölkəsinə yardım göstərən hər bir xalqa minnətdar olduğunu vurğulayıb. Belarus Prezidenti Aleksandr Lukaşenko isə Varşavanın Wagner qırıcılarının Polşa ilə sərhədə doğru hərəkət etməsi ilə bağlı açıqlamalarına reaksiya verib. Birdən eşitdim ki, Polşa tərəfi bu yaxınlarda özündən çıxıb. Dediklərinə görə güya sərhədə 100-ə yaxın adamdan ibarət dəstə yerləşdirilir. Wagnerçilər orada olmayıb. Onlar ora getsə belə, bu yalnız döyüş təcrübələrini Belarus ordusunun briqadalarına ötürmək məqsədi daşıyıb. Bu arada Polşa Müdafiə Nazirliyi Belarusla sərhədə daha çox qoşun və döyüş helikopterləri göndərmək qərarına gəlib. Bu barədə Nazirliyin saytında yerləşdirilən məlumatda bildirilir. Səbəb Belarus helikopterlərinin Polşanın hava sərhədlərini pozmasıdır. Həmin hadisə ilə bağlı artıq NATO-ya məlumat verilib. Hadisənin ardınca Polşa Belarusun müvəqqəti işlər vəkilini Xarici İşlər Nazirliyinə çağırıb. Rusiya Prezidenti Vladimir Putin Türkiyəyə səfər edəcək. Bu barədə razılıq Vladimir Putinin Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla telefon danışığında əldə olunub. Türkiyə lideri Rusiyanın Türkiyədəki meşə yanğınları ilə mübarizədə iki amfibiya təyyarəsi göndərməsinə görə həmkarına təşəkkürünü bildirib. Erdoğan həmçinin ölkəsinin taxıl sövdələşməsi ilə bağlı səylərini davam etdirəcəyini deyib. Qubada dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə müasir çağırışlar və qarşıda duran əsas hədəflər mövzusunda 3 günlük regional konfrans işə başlayıb. Konfransda din sahəsində mövcud problemlər, dini radikalizmə və ekstremizmə qarşı mübarizə sahəsində görülən işlər və qarşıda duran vəzifələr barədə müzakirələr aparılır. Çıxış edənlər bölgələrdə dövlət-din münasibətlərinin tənzimlənməsi məqsədi ilə müxtəlif formatlarda birgə tədbirlərin keçirilməsinin əhəmiyyətini vurğulayıb. İştirakçılar dövlət-din münasibətlərinin
münasibətlərindən bəhs edən sənədli filmi izləyib, dini mövzuda nəşr olunan yeni elmi ədəbiyyatlarla tanış olublar. Bugün Azərbaycan dünyaya multikultural, tolerant və dünyəvilik siyasətini həyata keçirən bir dövlət kimi, nümunəvi bir dövlət kimi tanınır və tanınmaqdadır. Və bizim bugünkü tədbirimizə, bu konferansda da əsas məsələ qarşıda duran vəzifələri müzakirə eləmək, bununla bağlı konferansda məruzələr dinləmək, həmçinin müxtəlif deməli, kateqoriyadan olan burada iştirakçıları maraqlandıran sualları cavablandırmaqdır. Üçüncü yaşat düşərgəsində şəhid övladları üçün hər gün müxtəlif təlimlər təşkil edilir. Bu dəfə onların görüşünə gələn xoreograf Amil Əhmədov uşaqlara rəqsin ilkin sirlərini öyrədib. Qadın və kişi rəqslərindəki fərqlərdən danışıb və texnikalardan düzgün istifadə etmək üçün məşqlər keçirib. Uşaqlar təlimdə böyük həvəslə iştirak ediblər. Biz burada müxtəlif ayaq hərəkətləri, əl hərəkətləri öyrəndik. Günümüz çox maraqlı keçir. Bundan əvvəl hovuzdaydıq və inanıram ki, biz buradan çətinliklə ayrılacaq. Burada çox maraqlı onlar var. Bu gün rəqs günümüzdür. Burada biz rəqs eləyəndə rəzinka və bir çox ritm öyrəndik. Burada ayaq hərəkətlərimizi necə və əllərimizə tutuşunu öyrəndik. Mən yaşa düşərgəsindən çox razıyam. Burada çox yaxşı bir oyunlar keçirilir. Super ay. Bir çoxlarımız bu ifadəni eşidəndə heyrətə gəlirik. Lakin bu özünə məxsus təbiət hadisəsi ilk dəfə baş vermir. Beləcə, bugünlərdə planet sakinləri növbəti dəfə super ayı müşahidə eləyib. Ətraflı sürətdə. Dünyanın müxtəlif yerlərində səmada super ay müşahidə olunub. İnsanlar bir araya gələrək bu hadisəni maraqlı izləyiblər. Bu fenomen avqust ayında müşahidə ediləcək iki super ay hadisəsindən birincisidir. Digəri isə avqustun 30-unda gözlənilir. Dağın əsrarəngiz mənzərəsi fonunda belə bir təbiət hadisəsinə şahidlik etmək həqiqətən də xüsusi bir istir. Bu iki elementi bir kadra sığdıra bilmək isə bir fotoqraf üçün iki qat xoşbəxtlikdir. Super ay adlandırılan təbiət hadisəsi zamanı yerin təbii peyki kürənin orbitinə ən yaxın məsafəyə yaxınlaşır. Bu səbəbdən də o daha böyük və parlaq görünür. Avqustun 1-də ay yer kürəsinə 357.530 km qədər yaxınlaşıb. Ayın sonunda isə bu məsafənin biraz da qısalacağı gözlənilir. Qeyd edək ki, daha öncə 2018-ci ildə bir ay ərzində iki super ay hadisəsi müşahidə olunub. İtalyan astronom Gianluca Massi'nin sözlərinə görə belə hal 2037-ci ilə qədər təkrarlanmayacaq. Və sonda 41 yaşlı şahzadə William vətəndaşlara hamburger paylayıb. Wales şahzadəsini fast food restoranlarından birində görən Londonlular təəccübləniblər. William hamburgerləri payladıqdan sonra onun dadlı olub-olmaması ilə bağlı vətəndaşlarla söhbət edib. Four burgers. Lovely. Morning, everyone. Come and grab your burgers. It's all plant-based. Yeah. No worries at all. Thank you so much. No worries. Thank you. Bu saatlik bu kadar. Sağ olun. Salamat kalın.